Nədir bu? Nə məsələdir ki? Hamısı yalandır. Yalandır. Yalan söhbətdir. Mən bərimini sakinəm. Yalan söhbətdir. Göz qabağında. Yalan söhbətdir. Yalan söhbətdir. Hamısı göz qabağında. Narkomandır. Mən sakinəm. Yalan deyir. Koluna da baxın. Əhməd xanama, mehriban oruc qızı. Mən hər gün bu küçədən, Əlbəy Hüseynəzadi küçədən evimə gedirəm. Körpə nəvələrim də bu yoldan işləyir. Mən dəfələrlə bu şirkətin sahibinə müraciət eləmişəm ki, bu yolu, babax, piyada yolunu zəbt edir. Xahiş edirəm, bir oranı çəkin. Özü də burada qeyri-qanuni fəaliyyət göstərirlər. Əgər burada qanuni fəaliyyət göstərmiş olsaydılar, burada bunların ən azından hansı şirkətin əməkdaşları olduğu yazılardır. Söhbət tikinti şirkətinə gedir. Bəli, tikinti şirkətinə. Baxın, xahiş edirəm, piyada yolunu bu cür zəbt edirlər. Biz vətəndaşlar piyada yolunu istifadə edə bilmirik. Onları biraz keçin bu tərəfə. Baxın, bütün piyada yolları zəbt olunur. Burada dəqiqində maşınlar bu günlərin qabaqda saxlanır. Piyada yolu büsbütün bağlı olur. Burada mismarlar var idi, yerlər var. Baxın. Mənim paltarım bura girişəndə, mən onlara çağırdım, Mirad bilirdim ki, heç bir şey götürməsəz də, rica edirəm, bunu götürün. Dəfələrlə buna ilişib yıxılan uşaqlar da olub, qaçaqca gəlib başlar çırpılan uşaqlar da olub buna. Heç bir ölçü götürmədilər. İndi davam edək gedək. Ərazi plana düşüb, amma vətəndaşlarla danışır, aparılıb, razılığa gəlinməyib. Və vətəndaşlara da 1500-2000-dən məcbur edirlər, kimlər avamdır, evlərini boşaldıb gedir, kimlər avam deyil. Birəşib, oturublar. Bura bütünlüklə bağlanmışdır. Gəlin. İndi bax, buradan körpü uşaqlar gedirlər. Bu məcburdur ki, buradan gedən adam bu yolla geçsin, maşın gələn yolun altına düşdü, maşının altına düşdü. Burada körpü uşaq gedir. 50 gedir, qocası gedir, hamiləsi gedir. Nə qədər insanların həyatını təhlükəyə atmaq olar. Hələ bilinmir ki, razılığa belə gəlinməyib, cəmaatla razılığa gəlinməyib ki, burada tikinti gedəcək. Bir ilə gedəcək, iki ilə gedəcək bilinmir. Mənim iradım və konkret iradım. Prezident Administrasiyasının qəbul şöbəsi Zeynal Nağdəliyevədir. Zeynal Nağdəliyev doğru dürüst icra başçılarına riayət, nəzarət eləyə bilsə, bilmirəm, maddə marağına xatir bu hərəkət eləyir, bilmirəm, nədən qorxur, çəkinir, bilmirəm. Bu hərəkətləri eləyir. Nədir bu, nə məsələdir ki? Hamısı yalandır. Yalandır. Yalan söhbətdir. Mən bərimini sakinəm. Yalan söhbətdir. Göz qabağında. Yalan söhbətdir. Yalan söhbətdir. Hamısı göz qabağında. Narkomandır. Mən sakinəm. Yalan deyir. Koluna da baxın. Gəlin indi bütün yolları mən göstərim. Qanun icazə verirmi? Bütün bu işin başında Zeynal Nağdəliyevdə. Zeynal Nağdəliyev, prezidentin köməkçisi. Doğru dürüst idarə edə bilsə, öz işini, icra başçıları, Nəsim İrayın icra başçısına dəfələrlə, minlərlə vətəndaş müraciət edib. Nəsim İrayın icra başçısına. Ondan sonra Bakı Baş İcra Hakimiyyətinin müraciət olunub. Hansısa şirkət sahibi gəlib bütün insanların həyatını təhlükəyə ata bilər. Mənim nəvəm bu yoldan gedib gəlir. Mən niyə 7 yaşında nəvəm əlindən tutub aparıb gətirməliyəm? Niyə bu qədər mən piyada yolum niyə zəbt olunmalıdır? Nə vaxta qədər bu haqsızlıq baş edib gedəcək bu ölkədə? Nə zamana qədər? Ayıb olsun Zeynal Nağdəliyev kimi prezidentin köməkçisinə. Prezidenti ən çox millətin gözünə salan Zeynal Nağdəliyev kimi mühüm məsələ dövlət məmurlarıdır. Bəs mən üsyan edirəm bu haqsızlıqlara. Sizin indi konkret bax tələbiniz nədir? Nə tələb eləyirsiniz? Tələbim bütün o dəmir-dümür ta ki söküntü babamı bir zəhz olma piyada yolları. Zəhz olma piyada yolları sökülməlidir. Danışığa gəliblər. Razılığa gəlməyiblər. Razılaşmayıblar. Razılığa gəlməyiblər. Hə.
Heç kim də evindən eşiyindən köçmür. Mən nəyə görəm? Mən maklerəm, ev almışlarına məşğulam. Mən belə obyektləri icarəyə verib, bir obyektdən 500 manat, 300 manat pul qazanıram. Obyektlərin qabağını zəbt veriblər, heç kim obyektini icarəyə verə bilmir. Buranın sakinidir. Bəli, bəli. Harada sakinsən sən? Harada yaşayırsan sən? Harada yaşayırsan sən? Hansı dəhtə? İçkili tamam, harada yaşayırsan? İçkiliyəm. İçkilisiz. İçkiliyəm. Qədun pulun almışam. Artesi danışmıyor ki, yaxşılamışam, içmişəm, yaxşılamışam. İçib, dəhli varsan. Kamera qarşısına gəlmək ixtiyarınız yoxdur. Sən bunu deyə bunu 5 manat ödəyə bilərsən, göçürürsən. İxtiyarınız yoxdur kamera qarşısında. Partlanmış hüquqlarımın bərpasını istəyirəm. Sökülsün, bütün bura. Nə vaxt vətəndaşlarla razılığa gələr, vətəndaşlar buradan köçər gedər, ondan sonra buraları zəbt eləyərlər belə. Kim bilir mənim yolumu zəbt eləsinlər. Kim ixtiyar verib ona? Bütün günah Zeynal Nağdəliyevədir. Bütün günah prezidentin köməkçisindədir. Siz bax bununla bağlı, ümumiyyətlə, aidiyyət orqanlarına müraciət bütün aidiyyət orqanlarına müraciət olunur. Mən eləməmişim, bütün məhəllə cəmaatı başkəri icra hakimiyyətə müraciət olunub, Nəsimirəli icra hakimiyyətə müraciət olunub. Cavab verilib ki, şirkət rəhbəridir, biz şirkətdən umurlar axı, şirkət basır axı ciblərinə. Leon MMC. Heç kimdən razılığa gəlinməyib, cəmadır 1500, 2000 təkil edirlər. 1500-2000-dən kim razılığa gələr? Cəmadın gözünü almaq üçün edirlər. Bir-iki dənə ehtiyacı olan kasıba, alama, narkomuna 1500-2000-dən yerini alıblar. Heç kimə dövlət kimin pul verir, mən sizə sual verirəm. Hansı şəhər mərkəzində, metronun böründə 2000 yer var, pul var. Əşə öz işləridir, özləri bilələr. Mənim üçün maraqlı olan odur ki, bütün bu zəbt olunan yollar sökülsün. Bir vətəndaş olaraq haqqımdır, haqqımı tələb edirəm. Bütün günahların da başına Zeynal Nağdəliyevdir. Zeynal Nağdəliyev doğru, dürüst, ölkəni öz ona verilən, tapşırılan vəzifədən suyun istifadə edir. Qoy məni həbs edəsinlər. Zaten Azərbaycan həqiqət deyilənlər həbs olunurlar. Bu dirəklər nə vaxtdan qurulubdur? Bir 6 aya yaxındır. Hətta orada şəhid evinin pəncərələrinin qabağı da örtülmüşdü. Mən çəkiliş edəndən sonra o taxtalar oradan sökülür. Şirkətlə məsələşir. Kimdir sizsiniz? Mən eşidirəm doğru. Hansı şirkətlə söhbət gedir burada? Bilmirəm, xanım buranın və sakini deyil axı. Mən burada yaşayıram, burada da aldı, satıdan məşğulam, burada da olur. Prokurorsuz məsul. Mən jurnalistim, sual da verməliyəm. Gedin vətəndaşla danışın, ondan sonra gəlir tanışarsınız. Sual verirəm ki, hansı şirkətdir burada tikintisi ilə məşğul olur? Mənim ixtiyarım var. Mənim ixtiyarım var da bu sual verməyə. Yolu məlumat verirəm. Heç bir yol kəsilmir. Hansı şirkətin adı? Yol kəsilmir. Heç bir yol kəsilmir. Şirkətin adı hanı? Şirkətin adı hanı? Ümumiyyətlə, siz sakinsiniz, sual edin. Mən burada yaşayıram. Yaxşı, razılaşmışsınız. Şirkətin adını nə hallandırmışsınız?